Hər vaxtınız xeyir əziz kanal izləyiciləri. Bugünkü mülkümüz satışa İsmailli rayonu Baskal kəndindən çıxarırıq. Deməli bu gözəlliyi görmək üçün bir daha bir geniş şəkildə bu kadrları çəkim ki görəsiz necə bir gözəl yerdədir. Çox gözəl havası, gözəl təbiəti. Gördüyünüz bu həyət, yəni həyət yəni sahəsi 50 sotdan ibarətdir. Bağlı, bağçalı yerdir. Bütün meyvə ağaçları, təbii meşə ağaçlarından da həyət əkilibdir. Xüsusi zövq verir. Bax, gördüyünüz kimi çox gözəl havası var. Eyni zamanda da panoraması bax. Gözəlliyi çox gözəl, çox gözəl bir həyətdir. Qeyd edim ki 50 sotdan ibarətdir. Bax, bunu çəkib sizə göstərməkdə məqsədim odur ki yəni geniş şəkildə sizə məlumat verim ki yani bu həyət hardan başlayır, harda qutar. Bax, bu dəri ilə üzü aşağı. Çox gözəl bir mənzərəsi var. İnanın ki, gəlib bunu görmək lazımdır. Bax, həyətin sonu burada bitir. Bu dərənin yanında. Çox gözəl bir yerdir. Bax, bu dərədə bitir. Qeyd etdiyim kimi bütün meşə ağaclarından var. Meyvə ağacları da var. Hər bir meyvə ağacından. Bütün hər tərəfdən çəkib gözsə izahım verirəm ki qaranlıq bir şey qalmasın ki yəni bu həyat hardan başlayır, harda bitir. Və qeyd edim ki 200 kvadratlıq bu ev də bu həyatın içindədir. Bax, buradan bir daha sizə göstərim. Çox böyük həyəti var. Eyni zamanda da çox mənzərəli. Və qeyd edim ki, kim buranı alsa, hansı bir insan bura ana gəlib baxsa buranın yanı gözəlliyinə söz deyə bilməz. Burada balaca bir belə yer qoyulubdur. Yayda yana bir də yuxarı çıxıb düşməmək üçün həm belə kladovka kimi yerdir, balon banka yığmaq üçün, müəyyən şeylər yığmaq üçün. Bəli, 11 ayaq pələkəndir. Evə daxil olduq. Ev təmirli evdir. Bütün əşyalar içində. İki yataq otağı var. Və mətbəx. Da mətbəxdir.
Ve diğer otağı göstereceğim size. Qeyd edim ki, həyatı belə gözəl bir daş bulağı var. Dağdan gəlir suyu. Bu həyatda kanalizasiya sistemi problem deyil. Çünki dövlət xətti çəkilib bura. Qazı, suyu, işığı var. Onu qeyd edim sizə. Və qeyd etdiyim kimi burada da bir otağımız var. Həm qonaq otağı, həm yataq otağı. Qonaq otağıdır. Və bu yataq otağıdır. Mətbəxtdir. Çox gözəl təmirli və səliqəli. Və həyətdə oturmaq üçün yer düzəlib. Keçirik digər otağı göstərməyə. Digər otaq da buradan açılır. Sadəcə mən sizə içərisini göstərə biləcəm. Demək olar ki, yüngül bir işi qalıb təmirlənir. İnşallah o da bitəcək yaxında. Yenə qeyd edirəm ki, belə bir gözəllik, belə bir təbiətin qoynunda ev, yəni kim alsa uduzmaz. Qiymətini də qeyd edim ki, 180 min manatdır qiyməti. 50 sotdur. Əlavə kimin nə sualı olsa, əlaqə telefonumuza zəng edib bütün məlumatları yenidən bizdən dinləyə bilər. Baxdığınız üçün təşəkkür edirəm.